Değerli dostlarımız, hoş gördük sizleri. Bugün şehrin mərkəzi çok güzel bir ərazidə ekonom bir mənzil satışa çıxardırıq. Xüsusilə qeyd etmək istəyirəm ki, gənc ailələrə, az büdcəli dostlarımıza tam uyğun bir mənzildir. Demək, bu mənzildə təmir işləri keyfiyyətli və zövqlə aparılıb. Çok güzel bir binadır, yerləşmə yeri tam olarak idealdır. Prospektin kənarı. Gəlin bu mənzilin İlk öncə proyekti ilə tanış olaq, söhbət nədən gedir bilək. Demək, çıxdıq dəhliz hissəsinə qarşıda bu hissə əsas giriş qapısıdır. Əsas giriş qapısından mənzilə daxil olarkən dəhlizdir, ümumi sanitar qovşaqdır, mətbəxdir, isti poldur. Gəlin sağdan, sanitar qovşaqdan davam eləyək tanış olmağa. Demək, bu mənzildə bütün kommunallar qaydasındadır. Qaz, su, işıq, lift, hamısı bu binada mövcuddur. Dəyərli dostlarımız, satmaq veya icarəyə vermək istədiyiniz mülkləriniz, evləriniz, kommersiya əmlaklarınız var və bu işlərlə məşğul olmağa vaxtınız yoxdur. İşlərinizin problemsiz və qısa vaxt ərzində həll olunmasını istəyirsiniz. O zaman bizim mülk ev əmlak agentliyi sizin ən doğru seçiminizdir. Bizdə peşəkar və təcrübəli komandamızda daima sizin əmlak sahəsində xidmətinizdəyik. Xırdalan şəhərinin bu mənzili tam mərkəzində yerləşir. Gəlin sizi eyvan hissəsi ilə tanış edeyim. Məsələn, eyvanın qapısı açılmadır. Gəlin pəncərədən qısa olaraq tanış olaq. Demək, eyvanda nə yerləşir? Su xətti çəkilib əlavə olaraq, qazın sayğacı kombi aparatı. Demək, 51 kvadrat metrdən ibarət yeni tikili binada yerləşir. 8 mərtəbəli binanın 6-cı mərtəbəsindədir. Bütün kommunallar var, lift var. Qiymət bu günə təyin olunub 65 min manat. Xırdalan şəhərində Heydər Əliyev parkına, mədəniyyət evinə çox yaxın məsafədə yerləşir. Prospektin kənarı. Sənəd müqavilədir. Qiymət 65 min manat. Sağ olun, salamat qalın.